Salam, dəyərli Süntəbə izləyiciləri. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Günləri Los Angeles şəhərində deməli, azərbaycanlılar 40 nəfər idi. Bir piket keçirdirdilər və 5000 erməni gəlib həmən piketi darmadağın elədi. Bu dığaların diasporaları Amerikada işləyir. Fuad Muradov, ay çaqqal, ay oğraş. Bəs sizin diasporalar görəsən niyə işləmir? Hə? Nəyə görə bu günləri Azərbaycan bayrağı tapdan almalıdır? Nəyə görə bu günləri Allah generalımıza rəhmət eləsin, Polad Həşimova? Onun bu günləri şəkili tapdan almalıdır, üzünə tüpürülməlidir. Ay şərəfsizlər, ay oğraşlar, ay vətən xainləri. Nəyə görə bu diasporalar işləmir görəsən? Heç bir ölkədə bu işləmir. Nəyə? Dığa haranın zibilidir? Hə? Bu təxribatları niyə yaradırsınız? Ermənilərlə bir ələ vermişsiniz, Azərbaycanlıları niyə məhv edirsiniz? Aldığım məlumata görə içərilərində biri qadın olmaqla 7 soydaşımız yaralanıb. Ermənilər aksiya zamanı şəhid generalımız Polad Həşimovun şəklini tapdalayaraq və yandırıblar. İlham Əliyev, sənin şəklin yanmalıdır, sənin şəklin tapdalanmalıdır. O görbəgör Heydər Əliyevin şəkli yandırılmalıdır. Ar olsun. Ar olsun ki, həqiqətən də beləncinə hakimiyyət var, beləncinə Fuad Muradov kimi şərəfsizlər var. Miting olanda öz adına çıxardır. Bunu da çıxartdı öz adı var. Fuad Muradov. Ay çaqqal.